Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində sizlərə belə bir gözəl 5 otaqlı həyət evi təqdim edirəm. Yerdən kürsülüdür, sona qədər cüt daşla tikilib, mərtəbələr arası monolit betondur. Masazır qəsəbəsinin 569 nömrəli avtobusun yolundadır. Həyəti gördüyünüz kimi tam et daşlarla düzlənilib. Qaz, su, işıq və kanalizasiya mərkəzi, ətraf yaşayış, marşrutla evin arası ümumiyyətlə 5 50-60 metr məsafədə yerləşir. Yəni çıxdınız dərhal marşrutdur. Ətraf bir daha vurulum. Yaşayış sayğacların hamısı qoyulub. Yerdən kürsülü olan bir ev və möhkəm tikilmiş bir 5 otaq. Kupçalıdır ən əsas. Torpağın evinin sənəti var. Kombi çıxış xətti bu hissəyə verilib. Həyəti bu hissədən göstərəcəm sizlərə. Şəbəkə pəncərələrindəndir. Həyət ümumi bu qaydadadır. 5 otaqlı bir həyət evidir. Keçək evin içinə. Daxil olmuşuq dəhliz hissəsində hal-hazırda gördüyünüz kimi. Evin qiyməti 128 min manatdır. Nağd satılır, kupçalı evdir, yeni evdir. Yaşayış olmayıb bir gündə olsun. Kombi xəttlər hamısı çəkilib, internetə kimi var. Aşağı mərtəbədə, birinci mərtəbədə bizdə kürsüdən qalxandan sonra burada belə bir mətbəximiz var. Tam təmir gördüyünüz kimi tavan hissəsi fiqurdur. Mətbəxin də pəncərəsi birbaşa öz həyətinə baxır. Qapıları şəbəkədir, möhkəm qapılardır, kombi xəttləri var. Bu qaydada kombi xəttləri hər bir mərtəbəsinə çəkilib qoyulub. Hətta dəhliz hissəsində də var. Qiyməti 128 min manat. Masazır qəsəbəsində kupçalı bir 5 otaqlı belə bir gözəl həyət evidir. Ümumi 1,5 sotdadır və qanunda alqı-satqı olunacaq. Notarial notariusda qanuni alqı-satqı olunacaq. Alıcı dərhal alqı-satqıdan sonra evi adına keçirəcəkdir. Və alandan sonra köçmək mümkündür və qeydiyyata düşmək də mümkündür. Bu da qonaq otağımızdır. Qonaq otağı böyükdür. Bu belə bir qonaq otağımızdır. Bahalı divar kağızlardır. Qonaq otağını bu hissədən də göstərim sizlərə. Belə bir qonaq otağı və qalxaq ikinci mərtəbə olan yataq otaqlarını göstərəcəm. Birinci mərtəbədə yataq otağımız var, qonaq otağımız var, hamam otağı və burada da mətbəximizdir və qalxaq yuxarı. Yuxarı mərtəbəyə qalxmışıq. Yataq otaqları 3 ədəddir. Evin ümumi otağı bu qaydadadır. 4 ədəd yataq otağımız var, qonaq otağı və mətbəxdən ibarətdir. İkinci mərtəbənin dəhlizidir. Yeri hündür. Otaqların bir-bir göstərim. Qiymət 128 min manat. Belə bir gözəl otaqlardır. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.